Azərbaycan şəxsiyyətinə salam. 26 iyun Silahlı Qüvvələr günü. Etiraf eləyək ki, bu günü məhz belə formada biz çox gözləmişik. Və düzü, etiraf eləyim ki, heç yadımıza, ağlımıza belə gəlməzdi ki, məhz 2021-ci ildə biz Silahlı Qüvvələr gününü əsil bayram, qalib ordunun qalib döyüşçüləri kimi qeyd eləyə bilərik. Amma bu baş verdi və məhz burada bizim ordunun, silahlı qüvvələrin müstəsna xidməti var. Ordumuz öz gücünü göstərdi, əsil gücünü göstərdi. Ordumuz barədə danışmağa niyyətim var, elə ona görə də real intervyuda millət vəkili Naqif Həmzəyev ilə bu istiqamətdə danışacaq. Naqif mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, bayram mübarək olsun. Bir qayda olaraq həmişə deyilə ki, neçə belirlər, amma bu elə bayram ki, burada bundan sonra da bundan yaxşı illərə çataq inşallah. İnşallah. Naqif mənim, həqiqətən də baxanda məhz müharibəyə qədər olan bir ana nəzər salanda gördük ki, bir qayda olaraq ordumuza çox böyük diqqət var idi. İstər silah baxımından, texnika baxımından, maddi texniki baza baxımından, hərbçilərə, istər zabitlərə, istərsələ əskərlərə olan diqqət, qayğı və bütün bunların hamısı özünə əslində qalsa o 44 günlük müharibədə də göstərdi. Çox düzgün buyurursunuz. Bu günlərim ilk dəfədir ki, biz ordu günümüzü sevinç hissi ilə, fərəh hissi ilə qeyd edirik. Və ordu qarşısına qoyulan məqsədi, missiyanı 2020-ci ildə 44 günlük vətən müharibəsində yerinə yetirdi və Ali Baş Komandanımız, Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında rəşadətli ordumuz ərazi bütövlüyümüzü bərpa etdi, erməni teröristlərini, erməni faşistlərini ərazilərimizdən qovdu, çıxardı və şükürlər olsun ki, biz bugün qürurla deyirik ki, biz zəfər çaldıq və ərazi bütövlüyümüz bərpa olundu. Ancaq 44 günlük vətən müharibəsinə qədər biz çətin bir dövr keçdik. Faktik olaraq 90-cı illərin əvvəlində olmayan bir ordu, könüllülük əsasında təşkil olunmuş bizim dəstələr təbii ki, çox təəssüf olsun ki, müəyyən səbəblərdən Qarabağı qoruyub saxlaya bilmədi və daha sonra məhz Ulu Öndər Heydər Əliyev xalqın təkidi ilə hakimiyyətə gəldikdən sonra nizami ordu quruculuğuna başlandı. Ancaq 94-cü ildə əldə olunmuş iki tərəfli müvəqqəti sülh sazişinə görə döyüşlər dayandırıldı və o müddətdən başlayaraq ordu quruculuğu günü-gündən artdı və unutmamalıyıq ki, Sovetlər dönəmində də məhz ordu quruculuğunun əsasını məhz Ulu Öndər Heydər Əliyev qoymuşdu elə o vaxtın Naxçıvanski adına hərbi liseyin yaradılması o dönəm üçün bir inqilabi addım idi. Çünki faktik olaraq azərbaycanlıların döyüş sənətinin öyrənilməsinə o vaxtki Sovet hakimiyyəti elə də maraqlı deyildi. Ancaq biz xüsusilə qeyd etməliyik ki, möhtərəm cənab prezidentimiz İlham Əliyevin rəhbərliyə başladıqdan sonra 2003-cü ildən başlayaraq orduda fərqli bir dövr başladı və xüsusilə də müasir dövrün tələblərinə cavab verən silah və sursatların, hərbi texnikaların orduya cəlb edilməsi və ordunun şəxsi heyətinin yeni silah və avadanlıqları idarə etməsi üçün müasir biliklərə yiyələnməsinə çox böyük önəm verildi. Hərbiçilərin sosial rivanın yaxşılaşdırılması, sosial təminatın yaxşılaşdırılması üçün də çox mühüm qərarlar və addımlar atıldı. Sadəcə onu deməyə kifayət edir ki, elə həmin dövrdən başlayaraq Azərbaycan ordusunun büdcəsi Ermənistanın ümumi büdcəsindən qat-qat çox idi və bu hər ildə artdı və nəticə etibarilə də biz güclü ordu qura bildik. Biz unutmamalıyıq ki, məhz 2020-ci ildə 27 sentyabr tarixində başladılan o 44 günlük vətən müharibəsinə qədər biz bir neçə dəfə yüksəklikləri alaraq və xüsusilə də 2016-cı il aprel döyüşlərində əldə etdiyimiz o zəfər təbii ki, onu deməyə imkan verir ki, Azərbaycan ordusu çox güclüdür və Azərbaycan ordusunun gücü və imkanı var ki, ərazi bütövlüyünü bərpa etsin. Məsələ, artıq həmin dönəmdən başlayaraq Azərbaycan dünyanın ilk 50 ordusu sırasına da daxil olmuşdur. Və təbii ki, 44 günlük vətən müharibəsində də biz bunu sübut etdik. Ancaq 44 günlük vətən müharibəsində dünya dövlətləri fərqli bir mənzərənin şahidi oldular. Çünki 21-ci əsrdə sürətli, çevik və demək olar ki, heç kimin gözləmədiyi formada biz bir döyüş
həyata keçirə bildik ki, bu günlərin əksər dövlətlərin hərb akademiyalarında məhz bu döyüş taktikası öyrənilir və xüsusilə də müasir dronlardan, SİHA və PUA-lardan istifadə edərək həm kəşfiyyat xarakterli, həm lazımi zərbələrin endirilməsində bu silahlardan düzgün istifadə edərək biz qələbəni əldə etdik və burada xüsusilə də bizim süni peykimizin olması və kosmos ölkələri sırasında Azərbaycanın da adının yer alması bu zəfərdə təbii ki mühüm rol oynadı. Bir sözlə Azərbaycan və Ali Başkomandanımız Cənab Prezidentimiz İlham Əliyevin ötən müddət ərzində lazımi formada ordu qurması və vəsaitlərin düzgün xərclənməsi, nizami ordunun müasir dövrün tərəflərinə cavab verməsi nəticə itibarilə bizim 44 günlük vətən müharibəmizi şərtləndirdi. Naqif Məm, bir neçə məqamın sadalıdır. Söhbət burada təbii ki, yüksək texnologiyalardan, silahlardan, təhsildən, hazırlıqdan gedir. Və ümumiyyətlə, hərb tarixinə nəzər salanda bu qədər qısa müddət ərzində belə böyük bir qələbəni əldə eləmiş çox az sayda, bəlkə də bir əldə sayıla biləcək qədər dünya orduları tapmaq mümkündür ki, qısa bir müddət ərzində böyük bir qələbəni qazandı və çox vacib qələbəni qazandı. Burada yüksək texnologiyalar, sistemlər, komplekslər, 4-cü, 5-ci nəsil, bütün bunlardan başqa hansı məqamlar var idi ki, bizi qısa müddət ərzində qalib gəlməyə vadar mı etdi deyim, yoxsa biz mütləq bu hissdən çıxış eləyərək qalib gəlməli idik. Hansı məqamlar var idi bu texnologiyalardan başqa? Çox düzgün vurguladınız. Dünyanın ən müasir texnologiyalarına sahib olan bir çox dövlətlər var. Ancaq biz etiraf etməliyik ki, dünya ordusu içərisində Türk ordusu ön sıralardadır və ən güclü ordulardan biri hesab edilir. Burada əsas səbəb odur ki, Türk ordusunda mənəvi güc var, Türk ordusunda vətənpərvərlik ruhu var, torpağa bağlılıq var. Eyni xarakterlər məhz bizim əsgərlərimizə və zabitlərimizə də xasdır. Biz uzun illər idi ki, torpaqlarımızı işğaldan azad etmək istəyirdik. Çünki bu torpaqlar bizə məxsus idi. Bu torpaqları biz təsirlər olsun ki, 90-cı illərin əvvəllərində səriştəsiz rəhbərlik və o rəhbərlikdə təmsil olunan şəxslərin çox təsir olsun ki, bacarığı olmaması səbəbilə biz itirmişdik və bizim xalqımız, vətəndaşlarımız bu torpaqları geri almaq istəyirlər və Ulu Öndərdən başlayaraq, məhz Möhtərəm Cənab Prezidentin hakimiyyəti dönəmində də məhz gənclərə vətənpərvərlik hisslərinin düzgün aşılanması, gənclərin vətənə sevgi hisslərinin hər gün artması nəticə etibarilə, vaxtı ilə qaçqın köçkün olaraq o torpaqlardan çıxan bizim az yaşlı uşaqlarımız məhz 2020-ci ilin payızında tankların, hərbi texnikaların üzərində döyüşərək, vuruşaraq o torpaqları işğaldan azad edə bildilər. Hətta Şuşanı biz yüngül silahlarla azad edə bildik ki, açıq deyim, bu əsl qəhrəmanlıqdır. Çünki heç kim, əgər sənin qəlbində, ruhunda vətən sevgisi, torbaq sevgisi yoxdursa, heç kim ölümün gözünə dik baxa bilməz, heç kim şəhid olmağı arzulaya bilməz. Bu ancaq bizim qəhrəman əsgərlərimizdə və zabitlərimizdə var idi. Və ikinci burada məqam isə Ali Başkomandan Cənab Prezidentə olan inam və xalqın orduya və Ali Başkomandan və Prezidentimizə dəstəyi xüsusilə qeyd edilməlidir ki, 44 günlük vətən müharibəsində bütün bu cəhətlər bir araya gələrək, birlik nümayiş etdirərək biz bu qələbəni əldə etdik. Və xüsusilə də biz unutmamalıyıq, döyüş qədər, hərb meydanında əldə olunan zəfər qədər informasiya müharibəsində də biz qalib gələ bildik və burada xüsusilə də biz Möhtərəm Cənab Prezidentin o 44 günlük vətən müharibəsində 30-a yaxın beynəlxalq televiziya və agentliklərə verdiyi müsahibələri, ictimaiyyətə mütəmadi olaraq verdiyi açıqlamalara qeyd etməliyik ki, biz bu informasiya müharibəsində də qalib gələrək digər qüvvələrin hansısa fərqli adımlar atmasının qarşısını aldıq. Nəticə etibarilə biz bu qələbədə həm əsgərlərimiz, həm zabitlərimiz vuruşdular, həmçinin diplomatiya müharibəsi getdi və informasiya döyüşündə də, informasiya mübarizəsində də biz qalib gələ bildik. Bir sözlə, uzun müddət ərzində hazırlıq öz nəticəsini verdi və şükür olsun ki, biz bu günlərin qalib ölkənin vətəndaşlarıyıq.
Bu 26 iyun Silahlı Qüvvələr Günü ərəfəsində 76 mindən çox hərbçimiz ordu medallarla təltif olundu və növbəti bir məlumat da hərbçilərimizi işğaldan azad olunan ərazilərdə xidmət edən hərbçilərimizi çox sevindirdi. Bu məvaciblərin 20-60% arası qalxması ilə bağlı olan məlumatlardır. Necə düşünürsünüz? Məhz belə addımlar bəlli məsələdir ki, hal-hazırda bizim ordumuz üçün adi insan olaraq da, hətta vətəndaş nöqtəyi nəzərdən baxıram, hətta nə eləsə belə azdır. Çünki bir qayda olaraq ordumuz bizə elə bir hədiyyəni verib ki, biz o hədiyyənin müqabilində eləyə bilərik, düzü mən bilmirəm. Çox düzgün qeyd edirsiniz. Əslində bizim qəhrəman əsgərlərimiz, zabitlərimiz heç nə istəmədən tək arzu və niyyətləri döyüşmək, vuruşmaq, torpaqlarımızı işğaldan azad etmək olduğu üçün onların faktiki olaraq dövlətdən heç bir gözləntiləri əslində yoxdur. Ancaq bir məsələni də qeyd etməliyik ki, bugünə qədər onsuz da dövlətimiz məhz hərbiçilərin sosial rifahının yaxşılanması üçün, onların ehtiyaclarının qarşılanması üçün bütün addımları atıb və bu günlərində biz qeyd etməliyik ki, şəhid ailələrinə mənzillərin verilməsi, onların problemlərinin həll edilməsi, məhz ailə üzvlərinin işlə təmin edilməsi, o cümlədən müharibədə iştirak etmiş qazilərimizin, müharibə veteranlarının həm 1-ci Qarabağ müharibəsi, həmçinin 2-ci Qarabağ müharibəsində iştirak edən bütün qazilərimizin həyat şəraitinin yaxşılaşdırılması üçün dövlət özlərinə düşən işi görür və onlar üçün hər cür şəraiti yaradır. Ancaq məhz bu döyüşlərdə iştirak edən bizim əsgərlərimiz və zabitlərimizə medalların verilməsi onların əhval ruhiyyəsinin daha da yaxşılaşmasına imkan yaradır. Həmçində biz uşaqlıqdan görmüşük, həmişə bizim babalarımız 2-ci Dünya Müharibəsində iştiraklə bağlı öz döşlərinə medalları, ordenləri taxırdılar və həmişə o qələbə günündə məhz şəhərdə gəzirdilər və bizim əsgərlərimizə, zabitlərimizə bu orden medalların verilməsi çox böyük stimuldur. Hərbi vətənpərvərliyi hissinin təbliğində çox mühüm rol oynuyor və bütün bunlarla yanaşı biz 25 iyun tarixində döyüş bölgəsində işğaldan azad olunmuş ərazilərdə xidmət edən Müdafiə Nazirliyi tabiçiliyində həqiqi hərbi xidmətçilərin də əmək haqlarına prezident əlavəsinin edilməsi də əlavə bir stimuldur. Yəni, bütün bu addımlar ancaq alqışlanır, həm hərbiçilərimizin özləri, həm hərbiçi ailələri, həmçinin xalqımız tərəfindən verilmiş bu qərarlar böyük sevinç hissi ilə qəbul edilir və möhtərəm cənab prezidentimizə, Ali Başkomandanımıza da biz təşəkkür edirik və ən böyük təbrik də Ali Başkomandanımıza düşür ki, bu zəfəri, bu qələbəni bizə bəxş etdi və biz şükürlər olsun ki, Bakının mərkəzində yerləşən Qənimətlər Parkına ziyarət edirik və gələn bütün qonaqlar, xarici qonaqlar da o parkda olurlar. Bir sözlə biz qürur hissi keçirdirik ki, 28 il gözləməyimizə dəydi. Nəhayət ki, biz torpaqlarımızı işğaldan azad etdik və bu günlərim hər bir Azərbaycan uşağı, Azərbaycan az yaşlısı əsgər olmaq istəyir, zabit olmaq istəyir. Onlar da həmişə torpağımızın müdafiəsində durmaq istəyir. Naqib mən, bir qayda olaraq həmişə, hətta balaca uşaqlığımızı götürək də, biz kimi nəsə dava eləyəndə və həmin uşağa döyəndə və yaxud da ki, qalib gələndə çox qürurlu gəzirdik və bu qürur uşaq dövründə bizə bir neçə həftə bəs eləyirdi və hətta psixoloji nöqtəyə nəzərdən özümüzü daim üstün hiss eləyirdik və bu bizə növbəti qələbələri yaşamağa imkan yaradırdı. Biz düşmən üzərində qələbə qazandıq və bu qürur bizim başımızı ağlı başlı dikətdi. Mən bilmirəm qarşıda bizi nə gözləyir, amma hər halda bundan sonra bizim bu qürurumuzun daha da artması üçün ordunun bizə verdiyi bu futbol dilində desək ötürməni necə qəbul eləyib, hansı addımları atmalıyıq? Çox düzgün qeyd edirsiniz. Bu fərqli bir hissdir, fərqli bir qürurdur. Ordumuz, qəhrəman əsgərlərimiz bunu bizə bəxş etdi. Möhtərəm Cənab Prezidentimiz İlham Əliyev öz çıxışlarına qeyd edir ki, əsas qələbəni bizim əsgərlərimiz və zabitlərimiz etdilər və Allah şəhidlərimizə rəhmət etsin, qazilərimizə şəfa diləyirik və bu günlərim dövlətin qayğısı da hər an onların üzərində hiss olunur. Biz bu günlərim düşmən üzərində elə bir qələbə çalmışıq ki, uzun illər bunun təsiri altından qarşı tərəf çıxmayacaqdır və dəmir yumruğu həmişə hiss edəcəklər və dəmir yumruq əməliyyatı elə uğurlu həyata keçirildi ki, biz hətta daha sonra böyük ərazi baxımından böyük rayonlarımızı, Laçını, Kəlbəcəri və Ağdamı bir güllə atmadan azad edə bildik. Və xüsusi də qeyd etməliyik ki, biz Ağdam rayonu üzrə minaların xəritəsini alanda bir daha hər kəs
herkes için belli oldu ki, Cənab Prezidentimiz, Ali Başkomandanımız necə də düzgün addım atıbdı və necə də düzgün siyasət yeridir və hərbi taktikada çox düzgün seçilir ki, biz itkilərimizin sayını maksimum dərəcədə azalda bilmişik. Və unutmamalıyıq ki, bu qələbədən sonra, xüsusilə də Şuşa zəfərindən sonra taktik olaraq qarşı tərəf kapitulyasiya aktını imzalamağa məcbur oldu və bu günlərimdə baxmayaraq ki, Ermənistanda növbədən kənar seçkilər başa çatıbdı, ancaq orada siyasi stabillik yoxdur. Ermənistan ordusu faktik olaraq darmadağın edilibdir və o ordunun yenidən formalaşması üçün çox böyük vəsait və illər tələb edilir. Və ordumuzun bizə verdiyi, bəxş etdiyi bu zəfəri, qələbəni biz təbii ki, çox düzgün dəyərləndirməliyik və bütün müharibələr, bütün döyüşlərin sonu sözsüz ki, sülhlə yekunlaşır və biz də əldə etdiyimiz bu uğuru, üstünlüyü iqtisadi inkişafa yönləndirib regionda uzun müddətli davamlı sülhü əldə etmək istəyirik. Bu baxımdan da möhtərəm Cənab Prezidentimiz İlham Əliyev və qardaş ölkənin, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın da təklif etdiyi altılı platforma faktik olaraq region dövlətləri tərəfindən demək olar ki, dəstəklənir. Bir tək Ermənistan burada cığallıq edir, biraz gözləmə mövqeyi tutub, ancaq faktik olaraq onlar da hər gün reallığı dərk edirlər və xüsusilə də Şuşa bəyannaməsindən sonra Türkiyə-Azərbaycan arasında imzalanan müttəfiqlik bəyannaməsindən sonra artıq bütün dünya Qarabağ məsələsinin, Qarabağ münaqişəsinin tarixə qovuşduğunu etiraf etdilər və Ermənistan da, Ermənistanda olan revanşist qüvvələr də bunu dərk etməyə başladılar və qısa bir müddətdə onlar da məhz bu reallığı dərk edərək öz töhfələrini bu prosesdə verəcəklər və Qarabağ zəfəri qədər Zəngəzur dəhlizinin açılması ilə əlaqədar əldə olunmuş razılıq da bizim ordumuzun və diplomatik qələbəmizin bizə hədiyyəsidir. Möhtərəm Cənab Prezidentimizin Azərbaycana, Azərbaycan xalqına ən böyük hədiyyəsidir. Biz bu qələbəni çox düzgün dəyərləndiririk, düzgün qiymətləndiririk və yaxın dövrdə Azərbaycan xalqının daha yaxşı yaşaması üçün bizim ümumiyyətlə həyat tərzimizin, həyatımızın daha yaxşılaşması üçün biz bu qələbəni çox düzgün dəyərləndirərək üstünlüyə, daha böyük üstünlüyə çevirə biləcəyik və bütün bunlara baxmayaraq ki, qələbə qazanmışıq, biz ordumuzun daha da güclü olması üçün çalışmalıyıq və xüsusilə də 2021-ci ilin dövlət büdcəsində orduya ayrılacaq xərclərin artırılması da onu deməyə imkan verir ki, biz ordumuzun daha güclü olması üçün, daha modern olması üçün və Türk ordusu simasında həmin modeldə daha güclü və müasir ordunun qurulması üçün öz gücümüzü səfərbər etməliyik. Çünki qarşıda sizə dediyiniz kimi bilmək olur bizi nə gözləyir. İstənilən halda biz həmişə güclü olmalıyıq, dəmir yumruq hazır olmalıdır. Azərbaycan ordusu hər an döyüş tapşırığını gözləməlidir. Belə olacağı təqdirdə qarşı tərəf həmişə Azərbaycanın diktə etdiyini, Azərbaycanın güclü olduğunu anlayacaq və bizim bütün istəklərimizi məcbur olub reallaşmasına onlar da öz töhfələrini verəcəklər. Minnətdaram sizə, Naqif müəllim. Çox sağ olun. Bir daha uğurlar. Çox sağ olun. Çox sağ olun. Bir daha ordu günümüz mübarək olsun. Millət vəkili Naqif Həmzəyev Real intervizdə idi və bir qayda olaraq belə məqamlarda həqiqətən də insanın yadına kiçik uğurları düşür və həmin o uğurlar bizə daha da qürurlu olmağa, daha da böyük qələbələr qazanmaq imkanı verir. Ordumuzun qazandığı bu qələbəni qiymətləndirməyi bacarmalıyıq. Onda hər birimizin qələbəsi tamamilə başqa səviyyədə olacaq, daha yüksək. Salamat qalın, əsas odur.